Navimax sevdikləriniz daim yanınızda. Salam aleykum, bu Xəzər rayonu Şahan qəsəbəsidir. Burada gətirib qeyri-qanuni 3 dənə trampolin qoyublar. Trampolin qoymağında deyək ki, problem yoxdur. Burada fikir verin, nə velosiped üçün keçməyə, nə əl arabası üçün keçməyə yer yoxdur. Buradan bir trampolin arasındakı məsafə 10 metr olar ya olmaz. Fikir, asfaltın tam hissəsi elə bir trampolin. Özdə fikir verin, demək olar ki 90 dərəcədir. Diqqətlə baxanda, hələ burada dayanıb keçirir, az qala maşının iç halatı dağılır, altı üstü dağılır. Yəni belə heç nə şey olmaz da. Bu, bilmirəm, bu Azraf yol servis hara baxır. Əslində mən onlara zəng vurmuşam, deyirlər ki, bizlik deyil, nə bilmirlər. İndi xahiş edirəm, kim baxırsa bu işə tədbir görsün. Mən bunu qonşular adından deyirəm, həqiqətən də çox çətin olur. Əslində trampolin qoyularkən mütləq znak olmalıdır, o znak da burada yoxdur. Yollarda süni maneələrin aşkarlanaraq sökülməsi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən həyata keçirilsə də, bu məsələ hələ də tam həllini tapmır. Vətəndaşlar tərəfindən yolun hərəkət hissəsinə qanunsuz olaraq quraşdırılan tramplinlər xüsusilə də sürücüləri əməlli başlı çətinliyə salır. Belə süni maneələr əsasən məhəllələrin ərazisində quraşdırılır. Bəzən hündür və ya bir neçə mərhələli tramplin quraşdırılan yollardan keçmək sürücülər üçün problem yaradır. Avtosferas xəbər verir ki, analoji halla rastlaşan sürücülərdən biri də bu barədə sosial şəbəkələrdə görüntü yayımlayıb. Belə ki, Xəzər rayonu Şağan qəsəbəsində yolun hərəkət hissəsinə həm hündür, həm də 3 mərhələli tramplin quraşdırılıb. Görüntülərdə aydın əks olunub ki, süni maneələr yolu tam şəkildə zəbt edib. Vətəndaş bildirib ki, buradan ehtiyatla keçərkən belə avtomobilə ziyan dəyir. Həmçinin yolu tam zəbt etdiyi üçün nə əlil arabası, nə də velosipedlə keçməyə yer yoxdur. Qeyd edək ki, bəzi sürücülərin yollarda yüksək sürətlə hərəkət etdiyini nəzərə alan vətəndaşlar bu addımı atırlar. Lakin belə maneələrin quraşdırılması üçün mütləq şəkildə dövlət qurumlarından icazə alınmalıdır. Əks halda bunu edən vətəndaşlar yolların hərəkət hissəsində sədlərin, şlaqbaunların quraşdırılması və nəqliyyat vasitələrinin hərəkətinin başqa üsullarla kəsilməsinə, habelə avtomobil yollarında nəqliyyat vasitələrinin və piyadaların hərəkətlərinə maneələrin yaradılmasına görə İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə əsasən cərimələnə bilər. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.